Ermənistan hərbi siyasi rəhbərliyinin ölkəmizə qarşı terrorçuluq, təxribat xarakterli hərəkətləri məhkəmədə təksib edilmə sübutlarla təsdiq edilib. Söhbət vətən müharibəsi dövründə Azərbaycan sərhəddini qanunsuz keçərək ölkəmizdə təxribat törətmək niyyətində olan bir qrup erməni terrorçunun məhkəməsindən gedir. Təxribatçıların niyyəti baş tutmasa da, tarixən bizə məlum olan faktlar öz təsdiqini tapıb. Bununla da Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə Ermənistanın hərbi siyasi rəhbərliyinin Azərbaycana qarşı planlaşdırdığı cinayətin detalları aydın olub. Məhkəmələrimiz tərəfindən həyata keçirilən bütün proseslər beynəlxalq hüquqla nəzərdə tutulan, beynəlxalq hüquqdan irəli gələn bütün standartlara uyğun olaraq həyata keçirilir. Bunlar uzun müddətdir ki, Azərbaycana qarşı ərazi iddiaları sürür, irəli sürür. Azərbaycanlılara qarşı soyqırım, müharibə cinayətləri, ekoloji cinayətlər törədilir, ekosid cinayəti törədilir və şübhəsiz ki, bütün bu əməllərə görə Ermənistanın hərbi, siyasi rəhbərliyi böyük məsuliyyət daşıyır. Və mən tam ümidvar olduğumu bildirmək istəyirəm ki, Azərbaycan xalqına qarşı 44 günlük müharibənin gedişində və ondan əvvəlki dövrdə müharibə cinayətləri törədən, insanlıq əleyhinə cinayətlər törədən, Xocalı soyqırımını törədən şəxslər ədalət mühakiməsi qarşısında cavab verəcəklər. Azərbaycanın hüquq mühafizə orqanlarının həyata keçirdiyi tədbirlər, məhkəmələri tərəfindən həyata keçirilən tədbirlər bunun bariz nümunəsidir. Məhkəmədə ittiham olunan şəxslərə rəhbərlik edən Ermənistan vətəndaşı, polkovnik leytenant Arsen Qazaryan və digər vəzifəli şəxslər barəsində beynəlxalq axtarış elan edilib. Məsuliyyətə cəlb edilən şəxslərin ifadələrindən aydın görünür ki, vətən müharibəsində ermənilər tərəfindən döyüşənlər yalnız hədə-qorxu ilə orduya cəlb edilənlərdir. Ermənistan rəhbərliyinin məkirli, bütün bəşəri dəyərlərə zidd əməlləri nəticəsində bu şəxslər gənc yaşında məhkəmə qarşısında cavab verməli olur. Vətən müharibəsinin gedişində ümumiyyətlə bütün dünyaya nümayiş etdirdi ki, Azərbaycan yeni nəsil, 6-cı nəsil müharibə aparır, ən müasir hərbi texnika ilə təchiz edilib, ən müasir müharibə üsullarından və vasitələrindən istifadə edir, süni intellekt komponentlərindən istifadə edir. Bunun əksinə olaraq Ermənistan ordusunda biz tamamilə rəzil bir vəziyyəti müşahidə etdik. Ermənilərin fərariliyi, döyüş meydanından qaçması bir daha onu sübut edir ki, Azərbaycan regionun ən qüdrətli dövlətidir və Azərbaycan yalnız və yalnız beynəlxalq hüquq çərçivəsində fəaliyyət göstərir və öz ərazi bütövlüyünü və suverenliyini bərpa etməsinə çalışırdı. Məlum olub ki, məhkum olunan şəxslərin öz ölkələrində belə yaşadıqları müddətdə zəruri olan hüquqları təmin edilməyib. Onlara qarşı Azərbaycan tərəfindən göstərilən humanizm, ümid edir ki, Ermənistanı uzun illər apardığı məkirli siyasətdən əl çəkməyə, regionda sabitliyin bərqərar olmasına töhfə verəcək. Qeyd edək ki, hər dəfə Ermənistan beynəlxalq ictimaiyyətin diqqətini mövcud olmayan hərbi əsir probleminə cəlb etməyə çalışsa da, Azərbaycan Prezidenti İlham Əliyev artıq belə bir halın mövcud olmadığını 2020-ci il 10 noyabrda imzalanan üç tərəfli bəyanatdan sonra bütün əsirlərin Ermənistana təqdim edildiyini, bəyanatın imzalandığı tarixdən sonra Azərbaycan ərazisində saxlanılan erməni silahlı qüvvələrinə mənsub olan bütün şəxslərin beynəlxalq humanitar hüquq norma və prinsiplərinə görə diversant və terrorist olduğunu qətiyyətlə bəyan edərək məsələyə nöqtə qoyub.